20-ci əsrin sonunda Ermənistanın Azərbaycanda törətdiyi ən dəhşətli soyqırımlardan biri Ağdaban faciəsindən 29 il ötür. Ermənilər bu dəfə də öz xislətinə uyğun olaraq kəndə gecə yarı hücum edib. Ağla gəlməz, insanlığa sığmayan vəhşiliklər törədiblər. Qadın, qoca, uşaq demədən yüzlərlə insanı işgəncələrə məruz qoyublar. İstər hərb qanunlarına, istərsə də bütün dünyada qəbul olunmuş insan hüquq və azadlıqlarına sığmayan soyqırım imza atıblar. Xocalı soyqırımı ilə eyni ildə törədilən bu faciə zamanı da erməni silahlı birləşmələri 130 evi olan bir kəndi yer üzündən tamamilə siliblər. Məqsəd ondan ibarət idi ki, kəndi tam mühasirəyə alsınlar. Yəni sonralar aparılan təhlillər bunu göstərir və belə deyək də o kənddə salamat adam qalmasın. Və onlar təbii ki, özlərinə məxsus şəkildə çox qəddarlıqla kəndə daxil oldular, kəndi bütün evlərini yandırdılar, mal dövlətini qarət etdilər, əllərinə keçən günahsız qadınları, qocaları, uşaqları qəddarcasına qətli edədilər, ot tayasını yandırıb, orada əllərinə keçənləri ot tayasında yandırdılar. Aşıq Şəmşirin qardaşı Bəkir kişini öz ailəsi ilə birlikdə və dedə Şəmşirin oğul nəvəsi ilə birlikdə həmin yaşadıqları evdə diridir yandırdılar. O biri qardaşı Qara kişini evlərindən bir az aralda qətlə yetirdilər. Bacısı nəvəsini, əmisi uşaq nəvələrini, yəni orada şəhid olanların əksəriyyəti, deyərdim ki, Dədə Şəmşir ocağına aid olan, düzdür, kənd camaatı əksəriyyəti hamısı bir-birinə qohumdur, amma tam yaxın qohumları, yəni üstünlük təşkil edirdi. Təəssüf sizlə qeyd etmək istəyirəm ki, 1992-ci il 7-sindən 8-sinə keçən gecə Ağdaban faciəsi kimi tarixə düşən o məşəqqətli gecə bizim nəslimizdən də yan ötmədi, Dədə Şəmşir nəslindən yan ötməyib. Belə ki, Dədə Şəmşir nəslindən 16 nəfər vəhşicəsinə qətlə yetirilib, diri-diri yandırılıb. O cümlədən əmim oğlu qulunu diri-diri yandırıblar, atamın əmilərini, yəni Şəmşir babamın qardaşlarını qətlə yetiriblər. O hadisələrə birbaşa rəhbərlik eləyib Köçəliyan və Sarkisyan dəstəsi. Köçəliyan özü birbaşa həmən onun dəstəsi törədibdi o hadisələri. Və gecə ilə də 92-ci il aprel ayının 7-dən 8-dən ilə müdafiəsi qalan kəndə soxulu vermənilər 770 nəfər dinç sakinə amansız qətl törədiblər, işgəncələr törədiblər, 33 nəfər amansızcasına qətlə yetirilib, onlardan 2 nəfər 90-100 yaşlı qoca. Həmçinin burada bunlar insanları öldürməkdən əlbə, insanların meyitləri üzərində böyük işgəncələr törədiblər. Sonra 13 yaşlı qızın, 13 yaşlı qızı Aliyeva Ülviyəni, atası Aliyev Camala qəbir qazdırıblar. Qızın gözün qabağında, atasının gözü qızı öldürür, sonra atasını öldürür. 1992-ci il aprelin 8-də səhərə yaxın erməni quldurları Kəlbəcər rayonunun Ağdaban kəndi yaxınlığındakı gözətçi məntəqəsinə qalxıb, burada keşiyi çəkən 3 nəfəri qətlə yetiriblər. Daha sonra kəndi aramsız atəşə tutmağa başlayıblar. Qəfil yuxudan oyanan kənd camaatı baş verənlərdən çaşbaş qalıb. Bundan istifadə edən quldur dəstələr kənddə olan 130 evə od vurub, 779 dinç sakinə işgəncə veriblər. Ağdaban kəndində ermənilərin həyata keçirdiyi soyqırımı nəticəsində 67 nəfər qətlə yetirilib, 8 nəfər 90-100 yaşlı qoca, 2 az yaşlı uşaq, 7 qadın diri-diri odda yandırılıb, 2 nəfər itkin düşüb, 12 nəfərə isə ağır bədən xəsarətləri yetirilib. Kəndin işğalı zamanı ermənilər tərəfindən tarixi memarlıq və mədəniyyət abidələri dağıdılıb, Türk-İslam dövrünə aid ziyarətgah və məzarlıq məhv edilib. Azərbaycanın aşıq şeirinin ustadı Aşıq Qurbanın və oğlu Aşıq Şəmşirin əlyazmaları o cümlədən ev muzeyi yandırılıb. Azərbaycan ordusu 44 günlük vətən müharibəsində qazandığı qələbə ilə bütün şəhidlərimizin o cümlədən Ağdaban qurbanlarının qisasını aldı. Beləliklə də Ağdabanın izindəki qan alındı.